Selam Ermet izleyiciler, sabahınız hayırlı olsun. Fevral ayın 10'unda Ordubad rayonunun Divi kəndində hava gözəldi. Bir həftəlik odunu doğramışdıq, qurtardı. Hava belə xoş olsa bəlkə oduna da ehtiyac qalmayacaq. Ehtiyat igidin yaraşığıdır. Təzə üsulundan odun yarmaq, təkərin içinə kötüyü qoymaq, cıvıranda aşıb kənarlara getməsin. Ancaq üstə də elektrik xətti gedir. Ondan ehtiyatlı olmaq lazımdır ki, kəsilməsin. Möhkəm zərbə vurulmalıdır. Çox möhkəm. Elə zərbə ki, bir dəfəyə yara bilsin. Əlin də səsi gəlir. Köməkçilər gələcək. Çöldə yox. Təkəri ona görə qoymuşuq ki, aşanlar dik dursun. Təkərin içinə qoy. Əli! Vay Əli! Hara getdi? Tərpəşdirmə orada vur bir daha. Möhkəm. Yeni üsul deyəsən təsir eləmir. Gəs o tərəfə kabeli kəsəsən. Geniş yerə getsin. Motopilam sazdı, sepi yaxşı kəsmir. Kötükdə mismar vardı, ilişduna 5-6 dişi də getdi. Təzə mişarlar ola. Bir dəfə kəsdim, kurtaldı atı oyunu. Bir iki dəfə etmişəm, tildən də əvvəlki effekti vermir. Cəzalı duruma duran uşaqlar həmişə odun yarırlar. Çat yerdən vurub yarmaq istəyir. Eşkəyin də qulağı yerlənir. Ancaq heç vaxt kökündən çıxmır. Bəzən görüntülər adam alladır. Ora çatdı elə bilirlər ki, oradan yarılar. Odunun da təhri var, istiqaməti var. Ancaq yardı deyəsən. Peşman oldum dediyim sözə. Yaz gəlir, havalar isinir. Ancaq xəstəliklər də baş götürüb gedir. Yəqin bakteriya, virus mənşəlidir. Yoxsa soyuğu harda görmüşük? Bir iki gün şaxta oldu, çöldə bayırda baltarımız olur. Evdə də odun peti yanır istidir. O kötüyü mən 97-ci ildə yara bilməmişəm. Onu at qırağa. Yeni kəsməmişəm. Yeni nəsil köhnədən heç vaxt güclü ola bilməz. Ağıllı olar, güclü ola bilməz. Qoy qırağa. Baltanı sındırasın. Mümkün deyil onun yarılması. Kötüyü yarmağa çox qayrət göstərənlər bildirmək istəyirlər ki, mən evlənmək istəyirəm. Cənub Azərbaycanda elədi. Elədisə yar görək. İndi balta qaldı. Nə geri sıxacaq, nə də ki, odun yarılacaq. Məcburən onu vurmalısan. Kötü bir dənə kötüyü dik qoy onun üstündə. Perpendikulyar qoy kötüyü. Qırılacaq. Onu çatmaq mümkün deyil. Ancaq yarılıb çıxmalıdır. O yastı kötüyə də vura bilərdi. Baltanın sapını zədələyərsin. Yarılmaz da, sözə bax. Mümkün deyil onun yarılması. Bəlkə mən yara bilərəm, sən yox. Yarılacaq. Çıxat, vaxt keçdi, o qədər vaxtımız yox. Ked o bir baltanı gəti, o elə qalsın. Mümkün deyil.
Bu kötü iyileşmə qüvvəsi var, sürtünmə qüvvəsi artıb. Əks tərəfə başqa qüvvələr təsir eləyir. Kötüyə var yavaş-yavaş. Atalar deyib, böyüyün sözünə baxmayan uluya-uluya qalır. Canavar da sümük tapanda odur, sonra peşman olur. Yaxşı get, növbəti baltana gətir. Ya da mənim vurum çıxsın. Yox, çox enerjim gedəcək. Bir yoxlayacağım. Yenə mən baltanı çatdım, çox enerji sərf eləmədim, yoxsa yararam onu. Buradan gəlirsə yarım olur. Askır ağa, vaxtımız azdır. 30 yıl onu yara bilməmişəsə, deməli yara bilmərəm. Çiv cübban lazımdır ona. Baltanın yüzü çatmaz. Əslində odun yarmaq üçün başqa baltalardan istifadə edirlər, bizimki kəsmək üçün. Ağzı nazikdir, vuran kimi oduna keçir. Odun yarmağa meyilli olsa yarılır. Sıxılırsa onda çətin olur. At qırağa yaxşı. Onu at qırağa növbəti gözəl kötüklər var, onları götür. Efirdəsən heç olmasa hörmət elə efirə. Üstə kabel var. Bu qədər komanda verəcəyimə özüm yarsaydım, indi çoxdan qutarmışdım. Kötüyün boyu uzun olanda yarılma da çətinləşir. Nə qədər qısa, o qədər rahat yarma olur. Keç aşağıdan dur, kabeldən ehtiyatlı ol. Mən bir dəvə odun yaranda kabelə yox, şəritə vurmuşdum. Kötüyü də çıxıb düşmüşdü başım. Deyirlər, 100 nəsiyyətdənsə bir müsibət yaxşıdır. Gərək insanın başına bəzi hadisələr gələr ki, dərs çıxalı. Fevral ayının 5-i Xıdır Nəbidir. Elə-elə olmayıb ki, Xıdır Nəbidə qar yağmasın. Bu ildə gözləyirik qarı. Məktəbdə oxuyanda sevinirdik ki, quraq havada gedəcək Xıdır Nəbiyə kəndin. Hamısını gəzib Xıdır payımızı alacaq. Axşamdan qar başlayırdı və yaxud ondan bir gün əvvəl. Sevincimiz qursağımızda qalırdı. Qarsız havada gəzib dolanmaq daha rahatdır. Barıt tapansağımız olurdu. Əlimiz üşüməsin deyə kibrit çöplərin rahat olub sökürdük borunun içinə, qaçatlayıb buraxırdıq. Bir gürültü qopardırdı ki. Kənd poligona bənzirdi həmin gün, hər yerdən atəş səsləri. Burada iki dənə qısa kötük var, onları da götür, onu da qoy qırağa. Şlangı kəsmə. İhtərimiz darcı, hələ yalların verməmişik. Türkülərə hürmürlər. Biz onları cəzalandıraq, bir-iki gün arz saxlayaq görək. Türkü gəlir həndəvərdə, gəzir dolanır, ihtər də cıngırların çatmırlar. Bilirlər ki, hürmələri də hədər gedəcək, zincirdədirlər. Ancaq yiyələrinin xoşuna gəlinməsi üçün həyətə girən hər şeyə girməli. Gülməlidirlər deyəcəm, hürməlidirlər. Quru, düyünsüz tut odunları çox rahat yarılır. Baltanı göstərən kimi iki ayrılır. Harada çətin kötüklər var, onu götürür. Onlara sonra da vaxtı olar.
Rahat kötüler var. Onlara yar da. Sağ olun hörmətli izləyicilər. Bugünlük bu qədər. Növbəti videolarda görüşərik. Yardığımız olsun. 10 gün bizi görər. Hava belə xoş olsa çox da oduna ehtiyac olur. Tezdən axşam 2 dəfə qalırıq. Ev pis də olur. Yeməkdir. Qazda pişir. Su qaynatma, bəzi işlər. Əsasən evi isitmək üçün odundan şərmədən istifadə olunur. Dəmir peşdi, odun yandıqda üstündə də bir neçə çaydan kasturka qoyuruq ki, istilik hədər girməsin. O sudan da istifadə edirik. İnəklərin suyuna biraz qatırıq ki, isti olsun. Salamat qalın.